Elə üzümü buradan tuturam Azərbaycan millətinə deyirəm, Quzey Azərbaycan millətinə deyirəm. Biz Güneylilər, Güney Azərbaycanda, Quzey Azərbaycanın dalısında durubdur. Biz də bu yolda öz bacı qardaşlarımıza yardım elərik. Necə də neçə dəfələ demişəm, Urmudan, Tehrandan Urmiya gedərəm, əgər bir moğa terörist kütlə bizim topraqlarımızı mənimsəyələ, həmlə eləyələ Azərbaycan millətinə, buydan oya baş açıq ayaq yalın gedərəm. Elə üzümü də buydan tuturam Azərbaycan millətinə, buydan da dünya millətinə deyirəm. Tehrandan, buradan, yəni Qərəbağacan ayaqlım baş açıq gedərəm. Bir neçə gündür ki, şanlı Azərbaycan ordusu işğal altında olan torpaqlarını azad etmək uğrunda geniş miqyaslı hərbi əməliyyatlara başlayıb. Bu əməliyyatlar dövründə Azərbaycan dövlətinə dost münasibət göstərənlərdən əlavə ona xaincəsinə zərbə vurmağa çalışanlar da var. Bunlardan biri isə Fars Molla rejimidir. Günlərdir ki, Qarabağdakı ermənilərə İran ərazisində daşınan silah-sursat texnika yardımlarının görüntüləri yayılmaqdadır. Bu anti-insani, anti-hüquqi hərəkətə güneyli soldaşlarımız öz səslərini uzatdılar və çağırışlara başladılar. Salamlar, saygılar Azərbaycan millətinə, bütün Azərbaycan millətinə. Eşidirik və görürük ki, dünyanın hər nöqtəsindən, çi silah oldu, çi pul oldu, həmə cürə yardım eləyirlər Qasib Ermənistana, Cəli Ermənistana, uşaq öldürən Ermənistana, faşist Ermənistana. Elə üzümü buradan tuturam Azərbaycan millətinə deyirəm, Quzey Azərbaycan millətinə deyirəm. Biz Güneylilər, Güney Azərbaycanda, Quzey Azərbaycanın dalısında durubdur. Biz də bu yolda öz bacı qardaşlarımıza yardım elərik. Necə də neçə dəfələ demişəm, Urmudan, Tehrandan Urmiya gedərəm, əgər bir moğa terörist kütlə bizim topraqlarımızı mənimsəyələ, həmlə eləyələ Azərbaycan millətinə, buydan oya baş açıq ayaq yalın gedərəm. Elə üzümü də buydan tuturam Azərbaycan millətinə, buydan da dünya millətinə deyirəm. Tehrandan, buradan, yəni Qərəbağacan ayaqlım baş açıq gedərəm. Olay bizim topraqlarımızdır, Zəngə gedərəm. Onu bülsünlər, Azərbaycan düşmənləri bülsünlər ki, biz bir qarış topraqlarımızı vermərik. Qərəbağ bizim atababa topraqlarımızdır. Ola bizə atababadan yadıcay qalıbdır. Ola bizim əcdadlarımızın topraqlarıdır. İrəvandır, Xankəndidir, Qərəbağdır. Ola bizim hamısı bizim Azərbaycan topraqlarıdır. O elə dünyanın hər nöqtəsindən tamam terörist kütləri yığılla doldururlar ora, PKK-ni, YPG-ni. Yığıbla doldurublar Qərəbağa ki, oyda Ermənistan tərəfindən yardım eləyələ, tühləri oyda soyqırım eləyələ, tüh topraqların Ermənistan eləyələ. Bunu bülsünlər. Bunu bülsünlər ki, Qərəbağ toprakları, Qərəbağ YPG-nin, PKK-nin, tamam teröristlərin qəbristanlığı olacaqdır. Yaşasın Azərbaycan, yaşasın Qərəbağımız. Qərəbağ əzəli əbədi Azərbaycan topraqlarıdır. Bir qarış vermərik, can veririk, bir qarış topraq vermərik. Yaşasın Azərbaycan, yaşasın Qərəbağımız. Allahu Əkbər, Allahu Əkbər, Allahu Əkbər. Azərbaycan bizim əbədi əzəli topraqlarımızdır. 40 milyon Azərbaycan milləti durub Quzey Azərbaycan millətinin dalısındadır. Bu yolda öldü vaydı döndü yoxdur. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan topraqları. Bildiyiniz kimi, dünəndən etibarən, sentyabrın 27-sindən Qarabağ uğrunda Azərbaycanda savaş başlayıb. Ona görə də çoxsaylı müraciətlər var Güney Azərbaycan Milli Hərəkatından ki, getsinlər və Qarabağda vuruşsunlar. Onun üçün də Qarabağda vuruşan əsgərlər və Quzey Azərbaycanlı olan soydaşlarımızın istəyi bundan ibarətdir ki, biz modern silahlarla burada yəni vuruşuruq. Ermənilərin, işğalçı ermənilərin öhdəsindən gəlirik və sadəcə sizdən yeganə, yəni Güney Azərbaycandan yeganə istəyimiz bundan ibarətdir ki, Nordozda olan, Ermənistanla olan sərhəddən, gömrükdən keçən maşınların, o silah maşınlarının qarşısını alıb. Bəli, doğru və düzgün bir çağırışdır. Təbriz, Urmiya, Ərdəbil, Tehran, Qəzvin, Həmədan, Zəncan, Miyana, Urmiya, Marağa, Qoşaçay, Qoy, Meşşil, Buğan və digər bütün şəhərlər, oradakı gənclər, cavanlar zamanı çatıb Norduz sərhəddinə doğru getmək, oradakı maşınları önləmək, maşınların qabağını almaq, çünki o silahlar ki, Rus və Farslar
o sərhəddən ermənilərə göndərirlər. Onlar Kuzey Azərbaycanda olan günahsız insanların başına tökülür. Dünənləri 5 ailənin üzvü 5-i də şəhid oldu. Və biz bu günləri borcumuzdur, qardaş olaraq, Türkiyə qardaş olaraq öz borcunu yerinə yetirir. Güney Azərbaycan olaraq bizim borcumuz bundan ibarətdir ki, sərhəddə dirənək, rejimin qarşısında dirənək, o maşınların qarşısını alaq. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan ordusu.